Rusiya-Ukrayna müharibəsi şiddətlənir. Ukrayna ərazisi güclü hava hücumuna, xüsusilə aviasiya bombaları və raket zərbələrinə məruz qalıb. Xarkov şəhərinin mərkəzinin S-400 raketləri ilə atəşə tutulması nəticəsində 23 nəfər yaralanıb, 40-dan çox evə ziyan dəyib, 3 avtomobil yanıb deyə vilayət hərbi administrasiyasının rəhbəri Oleq Sinqubov bildirib. Odessa raket zərbəsində isə 10 nəfər yaralanıb, yaşayış binalarına, mağazalara, avtomobillərə, məktəb və universitet binalarına ziyan dəyib. Rusiya ordusu ölkənin 14 vilayətinə isə 145 dronla hücum edib. Zaporojiyaya onlarla dron atılıb, nəticədə az bir nəfər xəsarət alıb. Yaşayış evləri və sənaye obyektləri zərər görüb. Kiyevdə isə dron hücumu nəticəsində bir neçə yerdə yanğın qeydə alınıb. Paytaxtda da yaşayış evləri və avtomobillərə ziyan dəyib. Rusiyanın Kaluga vilayətində isə Tayfun hərbi sənaye müəssisəsi və neft anbarı dron hücumuna məruz qalıb. Bu barədə Ukrayna qüvvələri məlumat yayıb. Hadisə yerində yanğın baş verib. Tayfun zavodu Rusiya qoşunu hava hücumundan müdafiə sistemləri, aviasiya texnikası və raket sistemləri üçün hissələri istehsal edir.